Texnoklub YouTube kanalından hamıya salam, videomuza xoş gəlmişsiniz. Bu videoda sizlərlə bir yerdə çox adama maraqlı gələn WhatsApp hansı telefonlardan dəstəyin kəsir bu barədə danışacağıq. Videoya keçməzdən əvvəl aşağıdan kanala abunə olun və videoya like atın. Bildiriş zəngini də aktiv edin ki, video atdığımda sizlərə bildiriş düşsün. Çox uzatmadan videoya keçək. Bu telefonlar üçün WhatsApp dəstəyi 2023-cü il yanvarın 1-də başa çatır. Meta şirkəti elan etdi. 2023-cü il yanvarın 1-dən etibarən bir çox köhnə smartfonlarda WhatsApp dəstəyi dayandırılacaq. Dünyanın ən çox istifadə edilən ani mesajlaşma proqramlarından biri olan WhatsApp Messenger dəstəklədiyi smartfonları müddətli olaraq yeniləyir. Nəhayət 1 noyabr 2022-ci il tarixindən etibarən Sony Xperia Miro, Sony Xperia Neo L, Xperia RCS, Lenovo 820, HTC Desire 500 kimi modellər üçün proqram təminatı dayandırıldı. Söhbət burada 1 noyabr 2022-ci ildən gedir. İndi WhatsApp Messenger, Samsung, LG, Huawei və iPhone modelləri daxil olmaqla uzun bir siyahı paylaşaraq 1 yanvar 2023-cü il tarixindən etibarən dəstəyi dayandıracağını açıqladı. Hansı telefonlarda WhatsApp dəstəklənməyəcək? Aşağıdakı siyahıda olan smartfonlar 2023-cü il yanvarın 1-dən WhatsApp Messenger dəstəyini itirəcək. WhatsApp-a əlavə olunacaq yeni funksiyalar bu cihazlarda istifadə edilə bilməz. Bundan əlavə proqrama gələcək təhlükəsizlik yeniləmələri siyahıdakı cihazlarda quraşdırıla bilməyəcək. Buna görə də istifadəçi hesabları təhlükəsiz olmayacaq. Həmin marka və modellər bunlardır. LG və modelləri: LG Optimus L3 2 Dual, LG Optimus L5 Dual, LG Optimus L7 Dual, LG Optimus F3, LG Optimus F5, LG Optimus F7, LG Optimus F3G, LG Optimus L2-2, LG Optimus L3-2, LG Optimus L4-2, LG Optimus L5-2, LG Optimus L6, LG Optimus L7-2, LG Enact Liquid 2. Huawei və modelləri: Huawei Ascend Mate, Huawei Ascend G740, Huawei Ascend D2. Samsung və modelləri: Samsung Galaxy Core, Samsung Galaxy Trend Lite, Samsung Galaxy Trend 2, Samsung Galaxy AK2, Samsung Galaxy S3 Mini, Samsung Galaxy X2. Apple və modelləri: iPhone 6S, iPhone 6SE, iPhone 6S Plus. Digər telefonlar və markaları: Lenovo Line A820, Sony Xperia M. Göründüyü kimi siyahıda 14 LG, 3 Huawei, 6 Samsung, 1 Lenovo və 1 Sony modelləri var. Bununla belə ən diqqət çəkən məqam WhatsApp-ın dəstəyinin iPhone 6S, iPhone 6S Plus və iPhone SE modellərində sona çatmasıdır. Apple 2015-ci ildə təqdim etdiyi iPhone 6S-i 7 ildir ki, aktual saxlayıb. Cihaz nəhayət iOS 15 versiyasını aldı və proqram yeniləmə dəstəyi başa çatdı. Bu kontekstdə WhatsApp-ın da dəstəyin dayandırılması təəccüblü deyildi. Birinci nəsil iPhone SE 2016-cı ildə təqdim edildi və iOS 9 ilə buraxıldı. iOS 15 versiyasını iPhone 6S və S Plus ilə əldə edən sərfəli model yeniləmə dəstəyini də itirdi. 2023-cü il yanvarın 1-dən artıq WhatsApp-ı da dəstəkləməyəcək. Əgər bu saydığım marka və modellərin telefonlarını istifadə edirsəniz, WhatsApp sizdə bir müddət işləyəcək. Amma əgər siz WhatsApp-ı silsəniz, bir daha yükləyə bilməyəcəksiniz. Əslində bu normaldır. Proqram yenilənir və telefonunuz köhnə olduğuna görə proqramın içində olan funksiyaları dəstəkləmir. Ona görə də proqramın qurucusu telefonlardan dəstəyin kəsir. Yəni, bu qədər. Oxuduğum bu məlumatı da videonun açıqlama bölümünə yerləşdirəcəm. Oradan girib oxuya bilərsiniz. Bu formada videoların davamı üçün kanala abunə olun və videoya like atın. Gələcək videolarda görüşərik. Özünüzdən müğayət olun. Sağ olun, salamat qalın.